Hər vaxtınız xeyirli olsun, dəyərli futbol sevərlər. Top əvəzçə Liqanın 10-cu turunda Kürdavir Maralı qarşılaşmasında bir yerdəyik. Bu dəqiqələrdə sizlərlə mən olacağım. Mikail Yusufoğlu, hər iki komandaya uğurlar arzu edək. Xatırlam ki, Fırtına komandası ilə Dark Horse komandası üzə gəlir. Güclü olan qalib olsun Emir. Hər iki komandanın startiyyəti ilə tanış etsəm sizi. Qapıda Tural Dark Horse komandasında, daha sonra Emil, Ali, kapitan Revan, İsa və Cavid digər tərəfdə. Fırtına komandasında Kemal, Basim, Pervin, Anar ve Royal. Burada Pervin'in zərbəsini izledik. Emil. Kapitan. Revando topla. İsa. Royal. Revan araya girdi. Emil. Revan. Emil. Çatmadı top. Pervin. Pervin'in zərbəsi bir qədər uğursuz alanda top ayağına sanki tam oturmamışdı. İsa. Refa. İsa. Ozal. Ötürməsi uğurlu alanda Vasif. Vasif'e zərbə şansı vermədilər. Kemal. Vasif. Kemal. Zərbə və gol. Kemal. Hesabatsa. Hesab 1-0 oldu. Kemal fərqləndi. Dark Horse komandası 0, Fırtına komandası 1. İsa.
Ötürməli. Yenidən İsa düşüncəsi alınmada. Derbi. Asif. Asif araya girdi, özünü çatdırdı topa. Tırmesi keçmedi. Asif. Ara pasa Pervi. Ozal. Kemal. Pervi. Topu komandasına kazandırdı. Savit ötürmek geçmedi. İsa kuvvetli zərbəyə qapça. İsa və qol və Əmə Məsuldar ötürməsində İsa fərqləndi. Hesab bərabərdir artıq. Hesap 1-1 oldu. Darkors komandası 1. Fırtına komandası 1. Beraberli golü İsa'dan geldi. Orada oyuncu değişikliği Fırtına komandasında. Kapitan Tamirlan ve Rami meydanda da. Ali.
Refa. Refa. Kenan. Dominator messo per Pervi. Hiçaya koydu Revan. Sovyet. Kayda pozulmuştu. Sovyet'e karşı kayda pozulmuştu. Efendim var et sonlu set kurdu Kenan. Topun arkasında Revan. Zerbet sonlu setli aşmada. Merviyen rəqimi sağına atıp soluna. Keçme isteği. İsa. İsa. Dominik'ti tamamladı. Yerindedir İsa. Formundadır bugün. Komandasını önüne geçirdi. Hesabı 2-1 oldu. Darkors komandası 2. Fırtına komandası 1. Pervin çöndü zərb indirdi. Top çöldü yandırları sirkelədi. Sərcəyə düşmək yeri mümkün deyil. Uzun bir ötürmə. Revan. Azal. Savi təqib edir ona. Refa. Atıb yaxşı keçir rəqibini. Zərbəsi özü tamamladı kapitan epizoda. Fərqi 2 yüksəldi. Artıq 3-1 olub. Darkos komandası 3, Fortuna komandası 1. Bu episodda Semir qaydanı bozmuş. Cərimə zərbəsi olacaq. Kamalın zərbəsi canlı səhvdə aşmada. Pervin. Emin uzağlaşdı orada. Uzal. Çaba. Kayda pozulmuştu. Emil kaydanı pozulmuştu.
Cərimə zərbəsi yenidən Kemal və da yenidən Tural 2 nəfərdən ibarət canlı səddini də qurub. Tamirla Kemal. Ervin bıraktı topu Kemal. Künsün zərbə. Başla zərbə. Azaldan gəlmişdi. Topqapın üstünə meydana tərk etdi. Çəsivə düşmək yeri mümkündür bu epizodda. Tural qapıdan zərbə ilə top oyuna daxil etdi Emil. Emil mərkəzi keçsə ötürməsi isə sağına çəkdi isə Cavit qapı qarşısına Kenan yerindədir. Zərbənin qarşısını kəsməyə bacardı qapçı. Künsün zərbə olmalıdır. Cavit isə Pervindən təzyiq var idi. Emil Cavit. Qaydanı pozmuşdu. Milan Ozal. Eli. Refa. Ara pası Eli. İsa ve gol. İsa feklendi. Pervin üçe yükseldi. Hesap 4-1 oldu. Derkors komandası 4. Atana komandası 1. Tamirla. Saraya girdi. Refa. Şif. Cavit mərkəzi keçdi. Azal. Asif. Kemal'ın ön istikametinde. Kemal. Tural yerinde de. Kenan. Kenan.
Eli ara pası İsa. Hakim birincisini bitirdi, birincisi dəqiqəli fasilə və sonra oyun qaldığı yerdən davam edəcək. İkincə başlayır, oyun qaldığı yerdən davam edir. Nəzərə satıram ki, hesab 4-1-dir. Akkors komandası 4-1 hesabı ilə öndədir. Fortuna komandası qarşısında. Kemal. Yaxşı, yaxşı, gəl, gəl. Qayıt yerə. Pasiv ötürmə, Pervin. Qəşəng, hadi. Üstüne meydan terk edip. Emir. Devam. Ara pası Vasif. Kemal. Dövül etti. Bunu görürüm sizden. Beklendi. Kaşan kaşan. Vasif alasam Vasif. Bomba çünkü. Ben olmam lazım. Hesap 4-2 oldu. Pervi. Pervi. Yaxı köç. Pervi fərqləndi. Fərqi minimum indi. Hesab 4-3 oldu. Darkos komandası 4. Fırtına komandası 3. İkinci yedə hərəkətli başladı. Fırtına komandası Pervin topu ələ keçirdi. Pervi. Tərk edir. Bərabərlə çox yaxınlaşmışdı komanda. Ona bir deyə gəli. Time-out götürmə tərəf. Darkos komandası oldu. Time-out bitir. Oyun qaldığı yerdən davam edir. Eli. Emi. Kaşan. Dur Vasif dur. Cavit. Efan yeniden Cavit. Yok söyle. Ara pası geçmedi. Süpervin. Ural inanma oynadı kapısında. Kaşan inşallah biraz artırın. Karışka kadar atın besti bize. Tamerlan ötürmesi Vasif satabilmez. Top eksizom şansı Ali. İsa. İsa'nın zerbesi Kenan. İsa'ya koydu.
Kamal səhvini düzeltti topu komandasına. Yeniden kazanırlar da. Vefa. Eli. Götürme İsa. İsa zərbəsi keçmədi. Pozunçu Vasif qaydanı pozulmuşdu. Evanın zərbəsi. Kafeciler deyən top Kenan. Dəf etmişdi. Vasifi sarı vərəqədə cəzalandırdı. Vasifi əllə danışmır. Sarı olar idi bizə verdi. Görürsən Vasifi sən demişəm. Eli. Keçən zərbə. Vasifi soket. İsa. Bir top. Emil Ali. Ali. Geri ötürme kapitan. İsa. Kapı karşısına. Evet çevre bilmedi. Köyüsen zerbe. Kemal artır bile. Sovyet. Hervé. Hervé. Çömele, merkez çömele. Kemal. Zerbe. Hervé'yle. Kural yerinde de keçit vermedi rakibine. Biraz artıran kimi efektleri. İsa. Cinada Şile Ali. Sovyet. İsa. Biraz artırın. Kemal biraz artır. Hafız artırın biraz düzelecek. Götür gel. Emil karşıladı. Hervé.
zərbəsi qapının yanına meydan tərk etdi. Yaxşı zərbə indirmişdi. Cərimə zərbəsi olacaq, təhlükəli bir nöqtə. İhsanın zərbəsi qapıca, köyünsün zərbə. Və qol gəldi Əli. Tamamladı epizoda. Fərqi yenidən 2-yə yüksəltdi. Hesab 5-3 olub. Qortana komandası 3, Starkors komandası 5. Emil. Zərbəsi top qapının üstünə meydan tərk edir. Ora pası çox yaxşı alındı axı. İsa. Top çöldən entarları sirkələdi. Kemal. Veli Emil. Kənan qapısını İnamlı oynadı, qapısını tərk edərək. Top elə keçirmişdi. Əli. İsa. Könsən zərbə. Reva. İsa. Biraz artırın maşallah. Biraz artırın. Ve gol geldi. San ötürmesin değerli. Fərq 3'e yükseldi. Hesab 6-3 oldu. Əli. Danış Kemaldan Künsən zərbə.
Erveyen yaxşı elədi, Rəvən araya girmişdi. Emil. Emil itirmədi topu, ötürməsi İsa. Sovet. İsa. Sovet'e çatmadı top. Eli yerdə qaldı. Kənan qaydarı pozmuşdu. Hakim əlində kartla yaxınlaşır. Ve gol. Başı Sisi'yi. Uğurlu alanda. Ve bir kadar da artta. Hesap 7-3 olur da. Kors komandası 7. Fırtına komandası 3. Ve bir kadar da artta İsa'nın kolunda. Vasif, Kemal, yeniden Vasif, ötürme, Pervi ve gol. Hesap 7-4 olur. Narkos komandası 7. Ortana komandası 4. Kamerman var da. Pervi. Bireyandan top meydan terk etti. Qaydanı pozmuşdu Ozala qarşı. Ozal ötürmə. Zərbəsi. Sit vermədilər. Kemal. Karşı qayda pozulmuşdu. 5-5-5-5. Pas ver bu. Pas ver bu. Kapı terinə tuş geldi. Yeah.
Başla zərbə və gol. Kemal. Ver bir qədər azalda. Hesab 7-5 olub artıq. Tarkovski komandası 7, Fırtına komandası 5, Fərqi 2 inib. Uzun belə türmə, Kemal. Dramatik şəkildə zərbə indirmə cəhdi. Cavid, o zolara girdi. Reva. İsa. Kemal qaydanı pozmuşdu. Reva. İsa kapı karşısına eli ve gol. Hesap 8-5 oldu. Hakim qarşılaşmanı bitirdi. Darkos komandası 8, Fırtına komandası 5. Hər iki komandanın növbəti oyunlarda uğurlar arzu edirik.